Dedim Biləsuvarın icra başçısı həbs edilib. Düzdür edilib, həbs edilib. Əgər bu qulduruqla məşğul imişsə, bunların icra başçıları, mən demişəm, əksəriyyəti qulduruqla məşğuldur bunların. İstəyir cavanı olsun, istəyir qocası olsun, fərq eləmir. Bunlar quldur kimi yaşamağa, oğru kimi yaşamağa vərdiş edilir. Bu, bunların həyat tərzidir. Bu, bunların prestijidir. Kimdir bu Mahir Quliyev? Axtarış verdim. Google'da axtarış verdim ki, bir görün Wikipedia'da bunun haqqında nə məlumat gəlir. Bilirdim bəzi şeyləri. 58-ci il təvəllüddüdür. Baxın, maraqlı məlumatlar var burada. Təhsilini oxudum, gördüm ki, təhsil haqqında heç nə yoxdur. Nə profil haqqında var təhsilinin? Hansı illərdə olub təhsili? Yazılıb ki, bircə Naxçıvan Universitetini bitirib. Doğumu Kəlbəcər. Bakıda yaşayıb, Naxçıvanda təhsil alıb. Axtardım bunu, araşdırdım. Bunun həyat yoluna baxın. 58-ci ildə doğumlu, yaşı çatanda gedib hərbi xidmətə. 77-79-cu illərdə hərbi xidmətdə olub. Qayıdıb bir il fəhlə işləyib. Hansısa adına yazılır ki, göy usta işləyib. Amma təhsil olmayan adam nətər usta işləyə bilər. 81-2005-ci ildən 2005-ci ilə qədər 26 Bakı Komissarı rayon İctimai İAŞ İdarəsində müxtəlif vəzifələrdə çalışıb yazılıb. Birdən-birə bunun kariyera yüksəlişi başlayıb. 2005-ci ildə bələdiyyə seçkiləndə Sabahilə bələdiyyə üzvü seçilib, dərhal bələdiyyə sədrinin mavini 2006-cı ildən Astaraya göndərilib. 2011-ci ilə qədər Astara rayon icra hakimiyyətinin başçısı, oradan da bugünə qədər Biləsuvarda icra başçısı kimi fəaliyyət göstərib. Təhsili maraqlandırdı məni. Təhsil haqqında, ali təhsil haqqında mən müddətə tapa bilmədim. Axtarış verdim Naxçıvan Universitetinə. Özəl Naxçıvan Universiteti 1999-cu ildə əsası qoyulub. Təhsil Naziri AB nömrə 019-008 qeydiyyat nömrəsi ilə 11 noyabr 99-cu ildə bu universiteti təsdiq edib. Yəni, bu universitet 2000-ci ildən, yay dövründən tələbə qəbul edə bilərdi. Ondan tez ola bilməz. 2000-ci ilin yayından. Əgər biz götürsək ki, bu adam Bakıda yaşayıb işləyə, yəni Sabahilə işləyir, 2000-ci ildə universitetə daxil olubsa, Naxçıvanda, Lapsam qiyabi fakültəni bitirib, hansı fakültəni bitirdiyindən xəbərim yoxdur. Bu o deməkdir ki, bu adam ali təhsilini 42 yaşında başlayıb almağa. 42 yaşında universitetə daxil olub, özəl universitetə, yeni fəaliyyətə başlamış universitetə, maddi texniki bazası olmayan universitetə. Bu adam 42 yaşında universitetə daxil olduqdan sonra 46-47 yaşında universiteti bitirib. Baxın, 46-47 yaşında universiteti bitirən kimi bunu göndəriblər icra başçısı. Bax, bu da hakimiyyətin kadr siyasəti. Bu da Azərbaycanda kadrların seçimi. Ona görə Azərbaycan bugündədir. Ona görə Azərbaycan inkişaf eləyə bilmir ki, bisavadları şəxsi sədaqət prinsipindən aparıb qoyurlar ora. Necə oldu bu icra başçısı oldu? Necə oldu bu kariyera yüksəlişi oldu? Qurtdaladım, araşdırdım şəxsi kanallarımla. Sən demə bunun bulvarda, Bakı bulvarında bir obyekt olub, sahil adında bir yaşı obyekt olub. Orada bir müəssisə tikmək istəyəndə bu deyib ki, mən bunu sizə hədiyə eləyirəm. Bu hədiyyənin müqabilində bunu aparıb qoyublar ölkə icra başçısı rayon ərazilərinin birində. Bunun yoxdur, təhsilin yoxdur. Sən indi o ofisantdan müdürə qədər qalxıb yüklə bilmirsən. Nə olar təhsilin yoxdur? Nə olsun başqa sahələrdə işləməmsən? Bu Azərbaycan xalqı kimdir ki? Sən kimi ofisanta aparıb xalqın başına da qoymaq olar. Sonra da bunu başlayırlar həbs eləməyə. A qardaşım, hesabda müştərini aldatmaq təfəkkürü ilə yaşayan adam sizin fikrinizcə dövlət vəsaitini necə xərcləməlidir? İnsanlara çatmalı olan yardımı necə yeməlidir? Bu apşot deyirlər də, hesabda insanları aldatmaq. Bu apşota əli vərdiş edib bunun. Bu ilə yaşayıb. Bu ilə formalaşıb, bunun təfəkkürü bu cür olub. Bu universitetdə gəzməyib ki, bir professor görsün, müəllim görsün, ziyalı mühiti görsün. Belə alverçilərin arasında böyüyüb də. Bunu icra başçısı qoyarlar. Bunu aparıb xalqın başına yerləşdirərlər. O boydan Astara rayonunun rəhbərini aparıb qoyublar. Sonradan çıxardıb, gətirib Biləsuvara yerləşdiriblər bunu. 9 ildə Biləsuvarı sağa-sola çapır. Bax, bu da Azərbaycanın güzaranı.
Bax budur, görün ki misal çəkdim, ikisi də biabırçılıqdır. Çünki Azərbaycanda kadr siyasi yanlışdır.